Sizə alınmayacaq deyəcəklər. Sizə deyəcəklər ki, bu işdən çoxdur. Sizə deyəcəklər ki, gərək adamın arxası dayağı ola. Bunun hamısı boşdur. Heç vaxt motivasiyadan düşməyin. Özünüzü hər kəsdən yüksəkdə görün və davam edin. Özünüzə dəyər verin. Kimləsə mübahisə aparmağı özünüzə sıxışdırmayın. Kiminsə əlində olan nəyəsə paxıllıq etməyi özünüzə sıxışdırmayın, özünüzə dəyər verin. Kimdənsə nəsə gözləməyin. Kimdənsə kömək istəməyin, özünüzə dəyər verin. Hər şeyin ən gözəlini özünüzə alın. Hər şeyin ən yaxşısını özünüzə arzulayın. Bunu egoistlik kimi qəbul etməyin. Sadəcə siz çox yorulacaqsınız. Müəyyən bir nöqtəyə çatana qədər siz çox əziyyət çəkəcəksiniz. Ancaq nə vaxt ki gördünüz, ürəyiniz istəyən nə isə özünüzə ala bilirsiniz. Sadəcə onun həzzini yaşayın.